Belarusda Rusiyanın onlarla nüvə döyüş başlığı yerləşdirilib. Bunu Belarus prezidenti Aleksandr Lukaşenko bildirib. O, bunların strateji deyil, taktiki silahlar olduğunu vurgulayıb və ölkə ərazisində belə silahların yerləşdirilməsini vacib adlandırıb. Onun sözlərinə görə Rusiya ilə toqquşma zamanı NATO ilk olaraq Rusiyanın nüvə silahlarına ev sahibliyi edən Belarusa zərbə indirəcək. Lukaşenko onu da əlavə edib ki, əgər Rusiya qərbin hərəkətlərinə cavab olaraq nüvə silahından istifadə edərsə, bu apokalipsisə gətirib çıxaracaq.